Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycan ordusunun Kəlbəcər istiqamətində mövqeyləri atəşə tutulub. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, fevralın 24-ü saat 12:45-də Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçər rayonunun Yuxarı Şorça yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeylərindən ordumuzun Kəlbəcər rayonunun Yerlicə yaşayış məntəqəsi istiqamətindəki mövqeylərini atıcı silahlardan atəşə tutub. Allah Azərbaycan ordusunu qorusun.